yazın. Göndərin 8104-də və 804 sizin istəklərinizi həyata keçirir. Və SMS-lərinin 8104-də SMS nömrəsinə gəlməkdədir. Qeyd edim ki, bugün qonağımız mənim şəxsən çox özünə bir xanım kimi çox hörmət etdiyim və səsini çox bəyəndiyim bir gözəl müğənnimiz olacaq. Onu sevənlər də çoxdur. Ancaq o ki, reklam məsələsi var, biraz bu reklamın azlığı. Ancaq elə az olub, saz olmağı yaxşıdır. Təranə Mahmudova bugün qonağımızdır. Çox böyük səbirsizliklə gözləyirəm. Bir neçə dəqiqədən sonra burada olacaq. Siz də tanımayanlar varsa, tanıyacaqlar. Çünki gözəl səs, gözəl xasiyyət, təmiz ürək bu əsas məsələdir. Və bu əsas məsələ ilə bir neçə dəqiqdən sonra siz daha yaxından tanış olacaqsınız. Yeni xəbərlər, eksklüziv mahnılar olacaq. SMS-lərinizi də 8104 SMS nömrəsinə göndərin və bəzi SMS-ləri səsləndirirəm. Və biz buradayıq. Heç yerə gedmirik. Elə bax bu andan etibarən sizin SMS-lərinizi gözləyirik Təranə xanıma. Çünki o artıq buradadır. Gəlsin və ilk mahnı ilə salamlasın bizi. Xoş gəlmişsiniz. Bax, bu da Təranə Mahmudova. Xoş gördük sizi. Bu tərəfdə əyləşə də bilərsiniz, ayaq üstündə dura bilərsiniz və tamaşaçıları salamlayın. Salam, xoş gördük hamınızı, əziz tamaşaçılar. Çox şadam bugün sizin qarşınızda iştirak etməyə və bir neçə gözəl mahnı sizə ərmağan edəcəm. Biz də çox şadıq. Əslində, mən həqiqətən Təranəni məclislərdə və yaxud da haradasa bir tədbirlərdə görəndə çox şad oluram. Çünki bu insandan sifətində hər zaman gülüş var, hər zaman bu qəlbindən o sadəlik, gözəllik digər qarşıdakı insanlara da ötürülür. Və sənətini də çox sevirəm. Əgər kimsə tanımayan varsa, televizorla bizi izləyirsinizsə, səsi artırın və yaxud da radionu dinləyirsinizsə, səs verin. Çünki, bax, indi özünüz görəcəksiniz ki, Təranə hansı mahnıları nə formada, necə formada sizə təqdim edir. Çox gözəl səsi olan bir xanım və ilk mahnımız hansı olacaq? İcazənizlə bu ilk mahnı, ilk klipimdəki mahnıdır. Pıçıltılar, böyük məmniyyətlə təqdim edirəm. Pıçıltılar, pıçıltılar.
Pıçıldıya pıçıldıya deyirik ki,